Qardaş, alırsan bunu, qoyursan maşının bagajına. Bu nə işə yarayır? Birinci növbədə bu şampun vurandır. Onsuz da bunu bayaqki videolardan yəqin ki, çox adam gördü. İkinci növbədə bunu bura bağlayırsınız bu variantda. Yəqin ki, artıq başa düşdünüz ki, həm də bu təkərə hava vurmaq üçündür. Gördünüz, bu variantda basacaqsınız, bunun içərisinə hava dolacaq. Buradan da bunun vasitəsilə təkərə hava vuracaqsınız. Bu da qalır maşının bagajında. İstədiyin kimi təkərə hava da vura bilərsən. Deyirsən ki, gəl maşını yuyum. Hə. Gəlirsən, çıxırsan bayrağa, qardaş. Gəldin. Hə, bu da sənin üçün şampun vuran. Knopkaya basırsan, dolur içinə hava. Sonra da ki, heç nə. Basırsan knopkaya. Vurdun. Bayaqdan daha vururam ki, şampun qalmayıb içində, sudur. Bir dibində su qalır. Yəni, bu tip bir şeydir, çox əlverişli bir şeydir. Kim də istəsə yaxınlaşa bilər. Ünvanımız Maşdağa Sabalan İşıqforu ilə 150 metr məsafədədir. Yaxınlaşın, əldə edin.